Taş qəlbili insanları neynərdin ilahi? Bizdə bu soyuq qanları neynərdin ilahi? Artdıqca həyasızlıq olur el mütəhəmmil. Hər zülmə dözən canları neynərdin ilahi? Bir dövrdə kim sidqü səfa qalmayacaqmış. Bilməm. Bilməm belə dövranları neynərdin ilahi? Məzlumların gözyaşı dərya olacaqmış. Dəryaları, ümmanları neynərdin ilahi? Səyyad-ı cəfakərdə rəhim olmayacaqmış. Ahuləri, ceyranları neynərdin ilahi? Bağın əkinin xeyrini bəylər görəcəkmiş. Tök məkməyə dehqanları neynərdin ilahi? İş rəncbərin, güc öküzün, yer özününkü, bəyzadələri, xanları neynərdin ilahi? Hökm eyləyəcəkmiş bütün aləmdə cəhalət, dildadi irfanları neynərdin ilahi? Surtuğlu müsəlmanları təkfirə qoyan bu, döşdüyülü müsəlmanları neynərdin? Neynərdin ilahi? Yaxud bunların bunca nüfuzu olmayacaqmış. 5-3 bu süxəndanları neynərdin İlahi? Qeyrətli danuspazlarımız iş bacarırkən tənbəl dəli şeytanların neynərdin ilahi? Ərlər hərə bir qız kimi oğlan sevəcəkmiş. Evlərdəki nisvanları neynərdin ilahi? Tacirlərimiz sonyalara bənd olacaqmış, bədbəxt tükəzbanları neynərdin ilahi? Sübhanəkə, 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 ya Rəb. Baxdıqca bu hikmətlərə heyran oluram həb.